Onları birləşdirən bir neçə xüsusiyyət var idi. Hər ikisi vətənpərvər idi. Eyni rayonda, eyni kənddə, fərqli ildə olsa da, eyni gündə dünyaya göz açmışlar və hər ikisi ömrünü vətənə bağışladı. Şəhidlərimiz Emin Ağazadə və Fərid Əliyev. Yaşasaydılar bugün Emin 30, Fərid isə 20 yaşını qeyd edəcəkdi. Amma bugün yaxınları onların qəhrəmanlığından, igidliyindən danışaraq qəhrəmanlarımızı məzarı başında təbrik etdilər. Emin ölümündən sonra vətən uğrunda və Qubadlının azad olunmasına görə, Fərid isə vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. ilin bu günü 1. Qarabağ müharibəsinin tüğyan elədiyi bir dönəmdə dünyaya göz açdı. Erməni vəhşiliyini, xalqımızın torpaq həsrətini görə-görə böyüdü. Həyatın sərt sınaqlarında bərkidi. 30 yaşında isə əsl qəhrəmanlıq hekayəsi yazdı. illərdə həqiqi hərbi xidmətini Ağdamda yerinə yetirən Emin, vətən müharibəsi başlayanda yenidən ordu sıralarına qayıdır. Füzuli, Qubadlı, Laçın istiqamətində gedən ağır döyüşlərdə qəhrəmancasına iştirak edir. Oktyabrın 25-də isə Ağa Evlər ailəsinin son beşiyi şəhid olur. 27-si günü səhər tezdən mən işə getmişdim. Gördüm, yoldaşım zəng edir ki, bu müharibə gedir. Getdik Vaynkomata, adı çıxmadı orada. Dalaşdı, götürdü sənədləri, dedi, mən də gedirəm. Mindi maşına getdi. Füzuldan başladı, getdi çıxdı Laçına. Qorxmaz olub, gid olub, irəli gedib. Emin Ağazadə qısa ömür payına uşaqlığını, gəncliyini, hərbi xidmətini, atalıq hissini, ən əsası qalib ölkənin şəhid olmağı sığdırdı. Getməmişdən qabaq həmişə deyirdi ki, sən güclü qadınsan. Mən getdim, harbi olsa mən getsəm, sən qızlarımızı tək başına böyüdəcəksən. Bacaracaqsan bunu. Eminim 30 yaşında həmişə fikirləşdirdim ki, necə torp bişirəcəm. Sağlıma gəlməzdi ki, 10-30 yaşım mən hansı çələngi seçəcəyimi fikirləşim. Hərbi xidmətini başa vurmağa cəmi 3 gün qalmışdı. Amma ürəyindəki vətən sevgisi onu evinə yox, döyüş meydanına səslədi. Şəhid Fərid Əliyev 19 illik qısa ömrünü vətən müharibəsində ən uca zirvə ilə bitirdi. Şəhidlik zirvəsi ilə. Arzusuydu. Hərbiçi olmaq, atasının da iştirakçısı olduğu 1. Qarabağ müharibəsinin qisasını almaq. Bu amalla ali təhsilini yarıda qoyub 2018-ci ildə hərbi xidmətə yola düşür. Qalmaq istəyirdi hərbidə, yəni sənədlər də yığılırdı. 3 günə qalmışdı qutarmağa, bir qazları yanı çıxmışdı. Elə müharibə başladı. Getdilər, şəhid oldu. Qəhrəmanlığını elə bu qısa ömrünə sığdırdı Fərid. Yaşının və təcrübəsinin az olmasına baxmayaraq, düşmənin ayaq izlərini bir-bir əzəli torpaqlarımızdan sildi. Torpaq varsa şəhid də var. Mənim evladım olmalıydı şəhid, başqasınınki olacaqdı, nəvələrimiz olacaqdı. Yəni mən özüm müharibələrdə iştirak elədim, öz bibim oğlu şəhid oldu. Onun qisasını elə bil ki, bizim evladlarımız aldı. Qısa ömürlərini şərəflə başa vuran vətən oğulları, siz Qarabağ torpaqlarına düşən azadlıq toxumusuz. Hər fəsildə cücərib böyüyəcək, bizə nəfəs verəcəksiniz. Cənnətdə keçirdiyiniz doğum gününüz mübarək. Bizə Qarabağı bəxş edən igidlər. Aynur Etibar qızı Samir Cəbiyev, ATV Xəbər.